Yaxşı. Davam edelim. Mən istəyirəm ki, bir neçə gün bundan öncə, az öncə də anons etdim. Sizin oynamış olduğunuz tamaşadan, teleskopdan danışaq. İnsan həyatının doğrudan da sondakı mənzərəsi, o tamaşanı izləyərkən mənə də çox qəribə gəldi. Hər şey o qədər mənasızlaşdı. O qədər inamlı da siz onu bizə çatdırdınız. Yenə də buna görə sizə təşəkkürümü bildirirəm. Amma gəlin o tamaşadan danışaq. Onun sizcə tamaşaçıya təsir verdiyi qüvvəsindən söhbət açaq. Teleskop ölmüş insanın, klinik ölüm keçirmiş insanın o biri dünyadan bu dünyaya baxım teleskopudur. Yəni, o biri dünyada bir teleskop var, oradan bugünkü gününə, öz evinə, özünün xəstəxanada yatmasına, qohumlarına... Yəni, onun haqqında nə düşünürlər, nə danışırlar? Nə düşünürlər, nə danışırlar? Həm eşidir, həm görür. İndi təsəvvür eləyin ki, hər bir insanın içində belə bir his var da. Hər kəs düşünür ki, o biri dünya deyilən bir dünya var. Nə bilim, öz fəlsəfəsi var, filanı var. Təsəvvür eləyin ki, bir anlıq hər kəsin içindən, mənə çox adam bu tamaşada müraciət edib tamaşaya baxandan sonra ki, valla elə bil ki, bu mənim gördüyüm bir şeydir. Həqiqətən, çox təsirli, çox təsirli. Adam mütləq hər kəsin içində var ki, görəsən, mən o tərəflərə gedəndən sonra doğrudan bir şey varmı, buranı görə bilək. Bilirsiniz ki, ruhla bağlı bir neçə filmlər var ki, ruhun varlığı haqqında söhbətlər var, filan var. Və o baxımdan insanlar üçün maraqlı olur ki, birinci boşanmış olduğu arvadı ilə rastlaşır orada, onların macərası başlayır və dərk eləyir ki, sən demə bu arvadı boşanmamalıymış, bunu sevməliymiş əslində. Və ondan yerə baxır uşaqlarına, ailəsinə, cəmiyyətə, dostlarına. Mən sizə bir şey deyə bilərəm ki, tam açmayayım tamaşanın sirrini. Tamaşanın sonunda... Qərar verilir ki, bu hələ tam yetişməyib o biri dünya üçün geri qayıtma olub. Ay, sizin ikrahdan doğan kədərli bir gəlişiniz gəldi. İnanın ki, çox dolmuşdum, çox belə kövrək hislərlə baxırdım sizə. Mən insan olmaq istəmirəm, belə bir üsyan idi, daxili bir üsyan idi. Amma bu cəmiyyəti qəbul eləyə bilmir oranı görəndən sonra və o öz içində geri qayıtmaq istəyir. Yaşamaq istəmirəm, doğrudan çox qəribə bir üsyan idi. Doğrudan da, Füzuməm, necə bilirsiniz, bəlkə də doğrudan mümkün olsaydı və yaxud da belə bir həqiqət mövcud olsaydı ki, o dünyadan bu dünyaya baxmaq imkanı olsaydı, doğrudan görəsən insanlar hərəkətlərinə, münasibətlərinə çəki düzən verərdilərmi? Amma çox şeylər fərziyə olaraq bəzən qalır. Valla, mən elə deməzdim, amma doğrudan görsəydilər, sadəcə hamı ora getmək istəyərdi. Çünki yemək yox, içmək yox, vəzifə yox, rüşvət yox. Restoranda mənəvi qıda alırsan, daim uçursan oradan ora, buradan bura. Ona görə məncə, həm də arıq olursan orada 48 qramlıq çəkin olur. Ona görə insanlar yenə o fikrə gəlirəm. Yəni, mən insan olmaq istəmirəm, mən yaşamaq istəmirəm. Bugün real həyatda necə? Sizcə belə düşüncələrə qərq olma səbəbimiz Allah etməsin deyək, amma varmı? Bəzən. Bəzən olur, təbii. Bəzən olur, doğrudan olur. Çünki olacaq şeylərdən heç vaxt qaça bilməzsən. Yəni, labüddür insan. Xəstəliyə də düçar ola bilər, qəzaya da düşə bilər və hər günün, hər saniyənin bir hökmü var. Ona görə mən heç vaxt gələcək planlar qurmuram, heç vaxt gününə görə, saatına görə. Deyəndə ki, siz də deyəndə ki, filan gün verilişdir filan, dedim, qismət olsa gələrik, bilmək olmaz ki, görün, səhər ayılmadan. Amma sonda tamaşadan yenə bu fikirlə də bu söhbəti qutarmaq istəyirəm. Yəni, doğrudan da belə başa düşdük ki, sonda bir tamaşaçı olaraq, bir dinləyici olaraq hər şeyin əslində faş olması nəticəsiz qaldı. Çünki bu dünyada görünür yaşamaq üçün o insanların simasına düşüb davam eləmək lazımdır. Bəli, sən də litsəmer olasan, sən də o cəmiyyət kimi. Yəni, meşənin içində canavarlarla bir arada yaşayırsansa, onlar kimi səs çıxarmağı bacarmalısın. Ayrı yolu yoxdur yəni. Doğru. Mən belə başa düşdüm ki, təkcə səhnədə yox, həyatda da oynamaq lazımdır. Necə deyim? Siz buna imkan verdi söyləmək. Əslində oynayırıq hamımız. Bax, siz indi aparıcını oynayırsınız. Mən sizin qonağınızı oynayıram. Musiqiçilər verilikə rəng qatan bir musiqi. Hamımız oynayırıq. Yəni, əslində bu nöqtəyi nəzərdən baxsaq, Şekspirin deyimi düz gəlir səhnə, həyat səhnə, insanlar isə aktyordurlar. Elə də elə deyil. Siz, mən həmişə daha çox bir var, daha qabarıq oynayanlar həyatda. Daha qabarıq oynayırlar, yəni özlərini çox gözü soxmağa çalışırlar, daha çox ürək qoyurlar buna. Mən elə insanları görəndə tanıyıram və onlardan soruşuram ki, axşam evə gedəndə çox yorulmursunuz.
Ya, oradan bildin. Aha, sen bütün güvveni oyuna harcadıysan sen yorulacaksın tabii. Ona göre biraz ölçmeye lazımdı onu. Yani oyunun da ölçüleri var. Mesela sizin sənət deyəsən köməkdir, insan psixologiyasına daha yaxından bələd olmaq. O da var. Mənim özümdə də hər halda bir vergi falan var. Sizi inandırmaq ümumiyyətlə asandır, Füzuli müəllim. İnandırmaq çox çətindir. Demək olar ki, mümkündür. Çox çətindir, amma mümkündür. Aldatmaq necə? Siz Allah'da bilirsiniz. Allah etmesin diye. Olur, tabii ki herkes de olur. Yeri gelmişken, niye ümumiyyətlə obrazları hatırlayarken, niye daha çok size aşık rolların həvale ediblər, edirlər deyək? Səhra xanım, eğer 5 il bu tamaşa oynanılırsa, siz hələ indi gəlib baxmışsınızsa... Mən söhbət tamaşadan getmədim. Mən ümumiyyətlə sizin yaratmış olduğunuz... Mən hamısını deyirəm. Antoni'dan tutmuş Kleopatra, Tehnezar, Yusuf ve Züleyha... Antoni'dan tutmuş Kleopatra yox, Antoni ve Kleopatra, Yusuf ve Züleyha... Əzəbləşməyin, hər şey yaxşı olacaq. Yox, ola bilər, mən emosional danışıram. Yumor sizin çox güclüdür. Yox, estağfurullah. Bu halınızı çox bəyənirəm. Sadəcə olaraq bilirsiniz, təbii onların çoxsu repertordan çıxılır. Sizcə təxminədən fərqli olaraq, xeyr, mən sizin Zaurdan danışıram, yaratmış olduğunuz Zaurdan danışıram. Təxminədən fərqli olaraq Zaurun sevgisində nə çatmırdı? Dəli sual oldu. Sevgisində nə çatmırdı? Mən elə gəlir ki, azadlıq çatmırdı. Azadlıq çatmırdı. Hər hansı bir pilləni aşıb, qarşısında olan bariyeri, ramkanı dağıdıb çıxmaq çatmırdı. Yadınıza gəlirsə, belə bir film vardı. Qu quşu yuvası üzərindən uçuş. Bir vaxtlar hər halda yalnızca Jack Nicholson oynayırdı. Dəlxanaya düşür, filan dəlilərin içində də. Axırı dözmür, oradan dağıdır pəncərəni filan. Orada bir lal hindli olur, götürür, dağıdır oranı, çıxır. Yəni, Zaurda bu çatmır. Cəmiyyətin, əslində, 5 mərtəbəli evin 6-cı mərtəbəsi paradoks bir şeydir də. 5 mərtəbəli evin 6-cı mərtəbəsi olmur. Məhz gənc bir oğlanın... Artıq boşanmış cəmiyyətimizdə mentalitet deyilən bir şey var. Yəni, özündən bir az yaşlı xanımla görüşməsi, yaxud ona evlənməsi o dövr cəmiyyətimiz. İndi təbii ki, adiləşib bunlar. Amma o dövrdə, Sovet dövründə bu şeylər bizim cəmiyyət qəbul eləmədi. Yəni, mental dəyərlərdən gələn... Mental dəyər, aysa olmaq, heç kimi lazım olmayan bir dəyərdir. Ona görə idi və hesab edirəm ki, çatışmayan bu idi ki, həmən cəmiyyətin baskısı Zaur'u məcbur elədi ki, Spartak'ın bacısını alsın və təhminədən əl çəksin. Amma təbii ki, insan, mən həmişə deyirəm, insan bir ya ötsə iki dəfə sevə bilər və heç vaxt o sevgini də unutmur. Bir yerdə yaşamaya bilərlər və uzun müddət ayrı ola bilərlər, lakin haçan rastlaşsalar, həmən his mütləq adamda olacaq. Ondan qalanları da olur. Bunlar sadəcə bir maraqdır və xoşa gəlməkdir. Yəni, söyləmək istəyirsiniz ki, əsr istəyirlər heç bir vədə ölmür. Sadəcə olaraq dərin yuxuya gedir. Füzuli müəllim, valla bir istəyim var. Buyurun. Bir azdır. Bir neçəsi olsa məmuniyyətlə. Əminsiniz ki, yox deməyəcəksiniz. Mahnı oxu desəz, yox oxuya bilməyəcəm. Onu istəmirəm. Bildiyim şeydirsə, məmuniyyətlə. Sizin məhz bildiyiniz şeydir. Buyurun. Sizin izlədik birini də izləyəcəyik, daha sonra müsəyə keçid alacaq, tamaşalardan və yaxud da filmlərdən fərq etməz. Amma bir monolog istəyirəm sizdən al-hazırda. Kimin səsizə ilham verməsi lazımdırsa, Firuz müəllim yaxındadır. Valla, gəlin belə eləyək də, monolog üçün səhnə və şərait lazımdır. Bir balaca, kiçik. Yox, gəlin mən sizi bütün bunlarla bir yerdə, mən özüm təklif edeyim, sizə Əli Kərimdən qəşən bir şey deyim, çox sevdiyim, bəyəndiyim və bundan örtbastır eləyib bu söhbəti. Monologa səhnədə gəlib baxarsınız, olar belə bir şey deyim. Yəni, alternativ fikir deyirəm, gəlin bir kompromis... Nə deyirsə, səs çoxluğu nə deyir? Hər halda o daha yaxşı. Azlıq çox vatadır. Çox sevdiyim Əli Kərimdən. Firuz müəllim kömək eləsə, məmuniyyətlə. İki sevgi. İki sevgi, Əli Kərim. Ruh rad olsun. Gözəl qız. Sən saf susan. İki qəlb
arzusan. Mən ki səni sevirəm, susuzluğun od vurub köz kimi yandırdığı dodaq su sevən kimi. O isə səni sevir, yaxşıca bardaş qurub, isti kebab üstündən sərin su pis olmaz deyən kimi. Gözəl qız, sən işıqsan, yurduma yaraşıqsan, mən ki səni sevirəm, iğnənin ucu boyda işığa həsrət qalan göz işıq sevən kimi. O isə səni sevir, bir şən, mağarda, toyda, işıqlardan yaranmış yaraşıq sevən kimi. Danış. Danış, ucalsın səsin, qısalmasın nəfəsin. Mən ki səni sevirəm Bakıdan, Daşkəsəndən, Marsdan, Veneradan gələn bir səs kimi, səda kimi. O isə səni sevir, gizli deyil ki səndən, bir otaq küncündəki qəmli sükunət kimi. Bu mən, bu o, bu da ki sən, de görək, nə deyirsən, amma yaxşı fikir ver bu iki məhəbbətə, daha heç nə demirəm. Nöqtə, nöqtə və nöqtə. Təşəkkür edirəm, sağ olun. Çox sağ olun, Füzuli müəllim. Mən bir dəfə eşitmişəm bu şeiri. Bu şeiri tələbə ikən bizim çox sevdiyimiz dostum və bizim müəllimimiz idi. O vaxt hərdən dərs deyirdi. Nadir Hüseynov Qobustanda bir çəkilişdə tələbələri başına yığdı və qızlar ondan xahiş elədi ki, bir şeir desin. Bu şeiri dedi və həmən dəqiqə mənim yadımda qaldı. Çox qəribə. Ondan bu yanı mən bu şeiri unutmuram. Doğrudan, əvəzsiz bir şeirdir. Yəni, Füzuli müəllim, həyatdır. Yaşaya-yaşaya başa düşürsən. Başa düşəndə də... Görə-görə gəlirsən, gedirsən. Təbii, elədir. Başa düşəndə də işə düşürsən. Başa düşəndə də işə düşürsən, elədir, bəli. Çox şeyləri dərk eləyəndə işə düşürsən, doğrudan işə düşürsən. Amma biraz kör olmaq lazımdır da, yəni bacarmaq lazımdır, idarə eləmək lazımdır. İnsan bədənini gərək özünü idarə eləsin. Kör olmaq lazım gələndə kör olsun, yanmaq lazım gələndə içində yansın, yaxud söndürə bilsin. Onu da özünüz dediniz, bunu da siz dediniz. Bəli. Bilmədim hansı qütbdənsiz.